Vətən müharibəsində canlarını fəda edən igidlərimizi tanımaq və tanıtmaq hər birimizin mənəvi borcudur. Çünki məhz onların sayəsində biz bugün Azərbaycan ərazisi bütövlüyünü bərpa edə bilmişik. Doğum günündə şəhid Şəhriyar Nəsiboğlu Quliyevin yaşadığı binanın həyətində xatirə bulağının açılışı olub. Şəhriyar Quliyev 25 may 1990-cı ildə Ağdam şəhərində anadan olub. Ailəsi ilə birlikdə Sumqayıt şəhərinə köçüb. Uşaqlıqdan idmana maraq göstərən Şəhriyar xüsusi təyinatlı qüvvələrin döyüş qrupunda kəşfiyyatçı olub. Şəhriyar 2016-cı il aprel döyüşlərində iştirak edib. Vətən müharibəsində yenidən meydana atılan igidimiz Cəbrayil, Füzuli, Hadrut rayonlarında 27 gün qəhrəmancasına döyüşüb. 150-yə yaxın erməni əskər və zabitini məhv edib. Məhv edilənlər arasında polkovnik də olub. Sonuncu dəfə Qubadlı uğrunda döyüşəndə düşmən sayca 3 dəfə çox olub. Şəhriyar rəşadətlə döyüşüb və 2 döyüş yoldaşını döyüş meydanından yaralı çıxarıb. Lakin özü qəhrəmancasına şəhid olub. Cəmal və Ramal adlı 2 oğlu yadigar qalıb. Allah rəhmət eləsin. Lalə Əliyeva, Şəmsdan Fikrətli, Mahir Ağazadə, Dünya TV.